6 aydır. 6 aydır oğlumun səsinı eşitmirəm. 8-in yarısı idi, səhər-səhər zəng gəldi ki, götürdüm muxtar. 13-dən gələn vaxt ola, inan ki, evdən qaçmaq istəyirəm ki, həmin vaxt gəlməsin. Həmin vaxt gözüm saatda qalır. O saatın, o əqrəbin gəlbi 8-in üstə dayanmaqla heç vaxt istəmirəm. Bir qaç sniper nam var. Həmin sorudan bildim. uşaqluğu biraz dərcəl olub. Tez-tez ağlayırdı, məbələ bir xasiyyətləri oldu. Həmişə deyəndə ki, birinci sinizdəki uşaqlar kim nə olacaq? Bu hamidan birinci əlini qaldırır deyildi ki, mən hərbçi olacağam. İdman akademiyasına ikisi də qəbul oldu. Kənan üzgüçülük fakültəsində idi. Bu ilk boksduraydı. 8-in yarısı idi. Səhər-səhər zəng gəldi ki, götürdü muxtar bəs Bə bilirəm ki saat 9-da gəlir də gecə simenində idi Azərbaycanda atabəskə maşını götür mən vayankamatdayam anasına da dedim elə bütün ailə olaraq hamımız getdik və taksiə mindik getdik uxtar 6 aydır 6 aydır oğlumun səsinə eşitmirəm Onun stengələm vaxtı ola, inan ki, bundan qaçmaq istəyirəm ki, həmin vaxt gəlməsin. Həmin vaxt gözüm saatda qalır. O saatın, o əqrəbin qəlb 8-in üstə dayanmağını heç vaxt istəmirəm. Mamasını deyirəm ki, 2 gündən sonra qayıdıram. Elə belə bizə təsəlli vermək üçün dedim, "Mama, biz geri qayıdırıq." Hə, 1-2 saatda mən evdə olacağam. Mən danışanda görəyətəndən bir kəlmə idi. Siz bə eşitmirsən səsi. Həmin o zor bildim ki, dodal. Nə qədər çaqırım özümü gözlə. Nə deyə bilərsən? Hər dəfə danışanda mənlən deyirdim amma biz beyləqandayıq. Bütün bu uşaqlar deyir ki, ona Rembo rəqəmi vermişdilər. Muxtar snayperlə vurub. Mən ondan sorudan bildim. Qüllə yağış kimi yağar. Top. Yəni mümkün deyil, elə bil dünyanın sonudur. Öz də o tərəfdə qışqırırlar bunun uşaqlarını, bu sürünə sürünə, sürünə sürünə. Həşim deyir, tutul ayağımdan ki, ayşı getmə ay muxtar bulağı. E, sən üzün yara, həml yaraltsan, vurulacaqsan. Deyir, necə qoyumu mən ona. Ha qəhrəmanlıq necə olur? Dövdünü çıxardıb, dövdünü. Beşincini söydə yaralı olub. Bilmirəm, bəlkə də müharibəni tam dərk elənmirdi mi? Nə idisə də, hər dəfə deyirdik, mən ona danışa da deyirdim amma sən tanımırsan oğlumu, sən bilirsən ki, oğlum necədir. Mənə təsəlli verirdi. Mən heç bilmirdim o fəzulətdə. Evə zəng olundu. Oğlum götürdü. Saat elə bir 3 radələr olardı bu gün. Oğluma deyirlər yaralıdır. Birinci demiflər deyir, burada qospitaldadır, qospitaldadır. O qədər ağır yarası yoxdur. Sarğı eliyib göndərəcəyik. Biz elə bildik. Mən muxtarı yaralı gözləyirdim. Çox narahat. Hara nə qoydum yadımdan çıxdı. Oğlumdan çıxdı həyatən. Heç nə belə o qədər hər şey yadımdan çıxdı. Demək ki, yolunda olub şəhid olubdur. tarüs Instagramda paylaşır ki, bayraq kiminsə sevinc, kiminsə qəbr örtüsü oldu. Düzdür, bayraq bizim Azərbaycanımız üçün sevinc oldu. Düzdür, torpaqlar alındı, geri qayıtdı, amma bizim şəhid evladlarımızın üçün qəbr örtüsü oldu. Hamsının məkanları cənnət olsun. Ruhları şad olsun. Qəhrəmanlıq nizə olur. Az bir müddətdə bu cəsurluq, qəhrəmanlıq göstədib də. Buna düzgün qiymət verilsin. Heç olmasa cəsur döyüşçüsü kimi, yəni Nə bilərəm, Qara Bağ ordeni kimi. Bunu araşdırsınlar da, araşdırsınlar qiymət versinlər buna. İndi onu mən bir ata kimi isə əlbəttə istəyərdim, amma mənim səlahiyyətimdə deyil. Səhər tezəndən beynim çöndü, durdum getməyin Vaykomata. Mənə dedim komissarla görüşdürdə. Oşum komissarla görüşdürdülər məni. Hə, dedim bəs mən apar da getmək istəyirəm, hər şey ağyətmişəm. Hə, Danışdıq elədik. Dedi ki, mən sənə ancaq adını birinciyə qeyd edirəm. Dedi, neçə illik oltsan? Dedim mən 6 il.